İndi sizə 1998-ci il avqustun 1-də Bakıda doğulmuş qəhrəmanımız Fuad Məmmədov haqqında bəhs edəcəyik. Həqiqi hərbi xidməti bitirdikdən sonra pilot olacaqdı. Çox həvəsli idi. Məqsədinə çatmağa da az qalmışdı. Amma onu da narahat edən əsas məsələ düşmən tapdağında olan sözün həqiqi mənasında ana yurdu idi. Müharibə başlayan kimi silahdaşları ilə birgə hünər meydanına atılır və gecə gündüz demədən hər kəs kimi o da vuruşur. Lakin Xocavənd istiqamətində gedən döyüşlərdə düşmən gülləsinə tuş gəlir və şəhid olur. Axır vaxtlar dəhşət eyfariya ilə danışırdım, amma biz bunları buradan qovacaq, sən məndən fəxr eləyəsən. Həmişə də deyirdi ki, mən yüksəkliklərdə olacağım, amma sən məndən həmişə fəxr eləyəsən. Mən deyirdim, bala, mən səndən həmişə fəxr eləmişim. Olsun da sən həmişə yüksəklikdəsən, indi laf yüksəkliklərə qalxdı. O həmişə deyirdi, mama, Azərbaycan lütfü siyah, biz hər yerə getmək olar gəzməyə, amma yaşamaq Azərbaycanda yaş. Gəzməyə gedəcəyik, bizim vətən hamısına yaxşıdır. Gedib gəzmək istəyirdi, mən özüm Kəlbəcərdənəm. Həmişə deyirdi ki, mama, sənin vətənin nətərdir, gedib baxardıq, görərdik. Deyirəm, inşallah görərik. Elə. Getdi də gördün. Getdi də, aldı. Ну, во-первых, что скажу? По телефону Biz telefonla çox az danışırdıq. Çünki o müharibədə idi və mövqeylərin yerini bildirməmək üçün biz demək olar ki, danışmırdıq. Mən ancaq ondan salam alırdım. Həmişə deyirdi ki, hər şey yaxşıdır, irəli gedirik. O insan kimi məqsəd yönlü idi. O hərbiçi ailəsində böyüyüb. Hesab edirəm ki, onun arzusu gerçəkləşdi. Sadəcə o təyyarəçi olmaq istəyirdi, təəssüf olsun ki, işləyə bilmədi. Onun gənc olmasına baxmayaraq mənim Bakıda və Rusiyada yaşayan dostlarımdan ona çoxlu təkliflər gəlirdi ki, ali məktəb bitirdikdən sonra iş üçün bizə müraciət et. Amma Fuad bütün bunlara imtina etdi. Dedi ki, hərbi xidməti bitirdikdən sonra baxarıq. Sonra isə bildiyiniz kimi alınmadı. O şəhid oldu. Fuad indi hər kəsin qəlbində, hafizəsində yaşayır. Amma ən dərin xatirələrini yaxın dostlarına buraxdı. Onun yoxluğunu hələ də həzm edə bilməyən doğma dostlarına. Hansı ki, bu dostları indi onunla fəxr edir. Düzdür, heç kim onlar üçün Fuad ola bilməsə də, lakin Fuadın valideynlərinin də indi milyonlarca oğlu, qızı var. Fuad mənim həyatımda bugünkü günə kimi, mənim 31 yaşım var. Düzdür, insanların həyatında itkilər olur, əzizlər, doğmalar, bu aydın məsələdir. Amma Fuad hələ ki mənim həyatımda indiyənə kimi yaşadığım ən böyük əziz insan itkisidir. Bu nəyə görədir? Çünki biz baxmayaraq bu il yarıma, demək olar hər gün, demək olar hər gün Fuad bizimlə bərabər olurdu. Bizim işimiz elə idi ki, biz canlı musiqidə işləyirdik. Fuad özü də həm ixtisasından əlavə musiqi dolu bir insan idi. Onu yəqin bilənlər də bilir ki, o çox gözəl rəqs eləyirdi. Fuad şən idi. Fuadın hətta məndə bəzən neqativ hallar olurdu əyləşəndə. Deyirdi, fikir vermə, boş. Mən Fuadı bir dəfə görmürdüm ki, Fuad bəlkə kənarda olub görməmişəm. Bir dəfə olsun mənim yanımda olmayıb ki, qaşqa bağlı olsun, ya əli belə burnunda aşağı olsun, kefsiz olsun. Elə onun bütün şəkillərinə də baxsaz, elə onun üzündəki o təbəssüm qalıbdır. Что я могу сказать о Фуаде, что это был изумительный парень, изумительно умный парень. Очень веселый парень. Nə deyə bilərəm ki, ancaq deyim ki, Fuad çox möhtəşəm insan idi. Çox ağıllı və şən idi. Mənim 41 yaşım var. O isə bildiyiniz kimi çox gənc idi. Mən onunla istənilən mövzu ətrafında danışa bilirdim. Yəqin ki, daha bu cür Fuada bənzər insanla qarşılaşmayacağım. Onun ölüm xəbəri isə mənə çox böyük zərbə vurub. Demək olar ki, tək dostumu deyil. Dəlicəsinə sevdiyim insanı itirdim. O şəhid oldu və mən bilirəm ki, şəhidlər ölmür. O bizim yanımızdadır. İndi Fuad hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Xalq Fuad kimi qəhrəmanları ilə qürur duyur və xatirəsini ehtiramlanır. Çünki bu qəhrəmanlar yeni tarix yazdı. O tarixi ki, əbədi yaşayacaq və yaşadılacaq. Və indi bu qəhrəmanlar ana dedikləri vətənin qoynunda uyuyur.